Xumardan diqqət çəkən açıqlama. Kanala abunə olmağı unutmayın. Oğlum deyir ki, sənin kimi birini istəyirəm. Deyirəm ki, oğlum, onu haradan tapacağam? Mənim kimisi yoxdur. Axşamaz xəbər verir ki, bu sözləri əməkdar artist Xumar Qədimova qonaqcanlı verilişində deyib. Övladından danışan müğənni arzuladığı gəlin tipini açıqlayıb. İstəyirəm o mənim qızım olsun. Gəlin nədir? Unudum ki, gəlindir. Qızımdır, evimdir, eşiyimdir. Qadınsı olsun. Mənim kimi sadiq, fədakar, cəfakeş, düzgün olsun. Qətiyyən onu qısqanmaram. Sadaladıqlarımdan olsa ona canımı da verərəm. Mənim üçün bioloji tərəf, qan qohumluğu vacib deyil. Gəlin dediyiniz nə olsun? Qanımdan, canımdan deyil, qızımdır. Bizim istədiyimiz kimi biri olsa, o mənim balamdır. Qeyd edək ki, Xumar Qədimovanın bir oğlu övladı var.